Nömrə yazdım alçaq, hansı köpə girən, girib məndən xəbərsiz mənim videomu götürüb, mənim paylaşdığım bir şey yayıb xəbər saytlarına, onların hamısının götünü. Bayla bu, evindəkidir, özü də hamısına ifadəsində. Nə yazılırsa o kommentlərdə, yəni hamısı gedir də, başa üçün bir dəfə atır kontoraya. Qızlar var, ay Allah, belə, az siz nə danışsın, siz olmasa biz paltarda malını qoşsun, götünüzü başınıza ora-bura qoşsun. Yəni orada içki yox idi, orada kişi yox idi, biz lüt deyildik, biz yəni o videonun davamını da çəkəcəyik, belə acığa, başa düşdü. Onu da paylaşın, bunu da paylaşın. Onu da paylaşın, bunu da paylaşın. Belə zor eləmişik, yaxşı eləmişik. Yəni, gəlib siz də çəkib, belə zındır eləyəcək. Yaxşı eləyirik, mahnı özümüz bilərik. Söz verim mahnıya, bu qədər asandır mı çıxıb gedməyə? Sən gözəni gör, neçə müddətdir. Sənsiz